her güşesi senin hatirelerin. Anana tesellidi o sensiz şekillerin. Atanın gözlerinde pek olunup kederin. Başını gözün yaşlı koyup gittin İsmail. Yaşı küçük, özü büyük kahraman. Zagatana fehredirsen ne her an. Tarihinden unutmaz seni zaman. Küçük, özü büyük kahraman. Zagatana fehredirsen ne her an. Tarihinden unutmaz seni zaman. El yabad yurduni gidirsen İsmail. İrapov İsmail Nəsrulluoğlu 23 fevral 2002-ci il tarixində Zaqatala rayonunun Əliyabad qəsəbəsində əməkçi ailəsində anadan olmuşdur. 2008-ci ildə Əliyabad qəsəbəsi bir sayılı tam orta məktəbin birinci sinifinə daxil olmuş və həmin məktəbin 9-cu sinifini 2017-ci ildə bitirmişdir. 2020-ci ilin aprel çağırışında ordu xidmətinə çağırılmışdır. 2020-ci ilin oktyabrında Füzuli istiqamətində gedən döyüşlərdə şəhidlik zirvəsinə ucalmış və 4 oktyabr 2020-ci il tarixində Əliyabad qəsəbəsində dəfn edilmişdir.